Maga, mehribançılıqdır. Hə də Dilber, hə, narahat olma, hə. Mən narahat olmuram, sən narahat ol. Nə vaxt bibi oluram, inşallah. Nə vaxtdır, nə bu bilir də mən? Deyirəm Maga, arada pərdə qoysaydıq, yaxşı olardı. Pərdəni asmaqla da öyle, gərək aradan pərdəni götürməyəsən. Nə qədər ki mən bu evdəyəm, arada pərdə olmayacaq. Baldız nə qədər tündə olsa, öz qabını çatladar. Gəlin olub ayağa batınca, gül olub yaxıya sancılsan yaxşıdır.